Salam, hörmətli həmvətənlər. Xoş gördük. Mən Bərdə rayonunda yaşayıram. Skalyoz xəstəliyindən əziyyət çəkirəm. Mənim xəstəliyimlə bağlı imkansızlıqdan, çarəsizlikdən atam evimizin sənədlərini banka girov qoyub pul götürdü. Məni müalicələrə, müayinələrə aparmaq üçün. Əvvəllər çətinliklə də olsa bu krediti ödəyirdik. Sonralar vəziyyətimiz daha da çətinləşdiyindən krediti ödəməyə tam gücümüz yetmədi və bank bizi məhkəməyə verdi. Məhkəmədən bizə bildirdilər ki, güya faizlər silinəcəkdir. Gücünüz çatdığı qədər aylıq ödənişinizi edin. Məhkəmədən sonra 4 ay gücümüz yetdiyi qədər ödənişlərimizi edirdik və birdən atam qəfil ürək tutmasından rəhmətə getdi. Atam rəhmətə getdi. Atamın yası vaxtı, başımız atamın yasına qarışan vaxt. Evimizi bank hərracı çıxarıb və hərracdan faizlə bir yerdə bizim banka borcumuz olduğu qədər 10 min dəyərində qiymətinə satın alıb. Və bizə bildirdilər ki, pulu ödəməlisiniz, ödənişinizi etməlisiniz, əks halda evdən çıxarılacaqsınız. Biz çox xahiş etdik ki, faizlər silinsin, biz əsas borcu ödəyək, çünki imkanımız çatmır, gücümüz yetmir. Bank bizə güzəşt getmədi. Bir neçə hökumət qurumlarına müraciət etdik, baxılmadı. Atam rəhmətə gedib, özüm xəstəyəm. Qardaşım ailəlidir, iki körpə uşağı var. Qardaşımın gözlərində problem var. Gözləri zəif görür, heç yerdə işləmir. Evdə 6 nəfər yaşayırıq, iki körpə uşaq var. Çox çətin, çarəsiz bir vəziyyətdəyik. Çox xahiş edirəm. Dövlət adamlarından xahiş edirəm. Hökumət qurumlarından xahiş edirəm. Vəzifəli, səlahiyyətli, imkanlı şəxslərdən artıq dərəcədə xahiş edirəm. Bizə köməklik göstərəsiniz. Bizə maddi dəstəyinizi göstərəsiniz. Çünki sizin köməkliyinizə, dəstəyinizə çox ehtiyacımız var. Bizim evdən çıxarılmağımıza imkan verməyin. Çox çətin bir vəziyyətdəyik. Yalvarıram, xahiş edirəm. Bizə köməkliyinizi göstərin. Vətənimizin mərd qızlarından, mərd oğullarından bizə dəstək etməyinizi istəyərdik.